Bakının Xətay rayonunda ağır yol nəqliyyat hadisəsi zamanı 3 nəfər ölüb və 1 nəfər ağır xəsarət alıb. Hadisə Nobel prospektində qeydə alınıb. 1999-cu il təvəllüdlü Məmmədov Tunca Aslanoğlu idarə etməsində olan BMW markalı nəqliyyat vasitəsilə yüksək sürətdə hərəkətdə olan zaman sükana nəzarəti itirib. Yağışlı hava şəraiti zamanı yolun sürüşkən olması səbəbindən avtomobil marketin ikinci mərtəbəsinin üst divarına çırpılıb. Qəza nəticəsində avtomobili olan sərnişinlər Tahir Əlrizayev və Yeganə Məmmədova hadisə yerində ölüb. Əraziyə cəlb olunan təcili tibbi yardım vasitəsilə sürücü Tunca Məmmədov və digər sərnişin 1999-cu il təvəllüdlü İlkin Ağamirzayev 3 nömrəli şəhər xəstəxanasına çatdırılıb. Həkimlərin səyinə baxmayaraq Tunca Məmmədovun həyatını xilas etmək mümkün olmayıb. Ağamirzayevin vəziyyəti isə ağırdır. Qeyd edək ki, yaralanan və ölən 3 nəfər Fövqəladə Hallar Nazirliyinin modul tipli tibb mərkəzində tibb işçiləri kimi fəaliyyət göstəriblər. Onlar həmçinin tibb universitetinin tələbələridir.